Zahide Güneş'e ağır etki üz verib. Bigaz bildirir ki, Post News Az'ın məlumatına göre müğənninin anası 3 gün evvel vəfat edib. Hazırda Salyan rayonunda olan Zahide Güneş anasının yas mərasimini karantin qaydalarına uyğun olarak keçirir. Yas mərasimi Salyan rayonunla yanaşı Bakı şəhərində də keçiriləcək. Qeyd edək ki, bundan əvvəl xanım ifaçı ailəsində ard-arda iki böyük itki verib. Müğənninin gəlini və qardaşı dünyasını dəyişib. Gəlinləri xərçəng xəstəsi olub. Həyat yoldaşının vəfat etməsindən təsirlənən 52 yaşında olan qardaşı isə buna dözməyərək vəfat edib. Ailənin 21-22 yaşlarında iki övladları var.